Neftçinin U14 komandası bugün meydana 4-2-3-1 taktiki sxemiyle çıxacaq və start heyətimiz belədir. 12 Nuraziz Əzizov, Rəsul Balakişiyev, 8 Mircavad Həsənov, 13 Ayxan Hüseynov, 22 Emin Süleymanov. Və hakimin fiti səslənir, maç başladı, uğurlar Neftçi. Səttar Tahirzadə topladı, mərkəzli oynayır, sağ cinahlı oynayır, Amil İbişov, Amir soluna çəkdi, zərb indir, Amil İbişov top kapının yanından keçdi. Maçda ilk korneri Sumqayıt futbolçuları yerine yetirəcək. Ali İsrafilov, Pünhan Kərimov istiqamətində ötürmə, burada oyundan kənar vəziyyət yoxdur. Pünhan Kərimov zərbə yox, ötürmə verdi, amma başa düşmədilər burada vəziyyətə. Amma yan xətt hakimi Elşan Acalov bildirir ki, bu epizodda və hakimin fiti səslənir, maçda ilk hissə başa çatır. Dəyərli Neftçi TV izləyiciləri, Dalğa Arenadan canlı reportajımız davam edir. AFFA U14 Ligasının 5-ci turu çərçivəsində keçirilən. İndi burada yaxşı ötürmə gəlir Emin Süleymanov istiqamətində. Emin Süleymanov qapçı da tək bətəkdir. Qapçı topu uzaqlaşdırır və hələ də qarşıqlıq var idi. Cümçuları müdafiə xəttimiz. İlk hissədə ümumiyyətlə maçın startından Emin Süleymanov sol, Amil İbişov isə sağ cinahda hücumda çıxış edirdilər. Sadəcə hissənin ötürməyə mane olur Ayxan Hüseynov. Yalnız indi Pünhan Kərimov istiqamətində ötürmə gəlir. Pünhan sürətlidir, irəliyir, Elnur keçir. Pünhan zərbə indirir və top qapıdadır. İlk hissədə də onun istiqamətində kifayət qədər ötürmə gəlirdi. Sadəcə müdafiəçilərimiz onu oyundan kənar vəziyyətdə saxlamağı bacarırdılar. Bu dəfə isə oyundan kənar vəziyyətdə deyildi o və Elnur Həmzəbəylin də sürətdə keçdi və maçda hesabı açdı. Süleymanov qarşısında bir futbolçu var, keçdi. Emin Süleymanov, Emin ötürməsini verir. Zərbə də indirildi burada, amma qapçı topu götürür. Zərbə indirən futbolçu 10 nömrəli Elşan Hidayətov idi. Qapçı Tunar Mehdiyev topu irəli vurur. Amil İbişov topa müdaxilə etdi indi. Əlar ötürməsi verir. Əlar ötürmə gəldi. İndi burada Elşan Hidayətov topladı. Elşanın ötürmə cərimə meydançasına zərbə indirilir və qapçı topu götürdü. Çox təhlükəli hücum alınmışdı burada. Və hakim qolu qeydə alır. Qol qeydə alınır. Komandamız hesabı bərabərləşdirir. Nə baş vermişdi burada? Daha sonra Elşan Hidayətov topu cərimə meydançasına göndərdi. Və burada zərbə endirildimi, yoxsa rəqib müdafiəçisinin mi toxunuşu var idi? Aydın olmadı. Qaydan topu qapçı Tunar Mehdiyev götürdü, amma yan xətt hakiminin işarəsindən sonra keçə bilmədi burada rəqibin 6 nömrəsi Turan Alməmmədzadədən. Pünhan Kərimov topladı, Pünhan sürətlidir. Hər halda biz onun sürətini qolda gördük. Ötürməsini verir, zərbə endirilir və 2-1. İradını eşitdik. Pünhan Kərimov yenə də yaxşı oynadı burada. Topu götürdü, irəlilədi. Əli topu irəliyir. Səttar Tahirzadə ona mani olmağa çalışır. Yerdə qalır Əli və qayda pozulub. Maç da bitir. Maç bitir.